Söz sizde, buyurun. Tebrik ediyorum. Çok sağ olun Kurban Bey. Size çok minnettarım. Son bir ilde Azer Predi maletinin ben de üzviyim. Azerbaycan halkına ne malum bir şair kimi kalmıştım. Düzdür mətbuatda çıxış eləyirdim. Ama o Azer Predi maletinin yerini vermirdi. 65 yaşımın tamamında da siz Allah'a çok şükürler eləyirəm ki, talih bizi birbirimizə rast gətirdi. Bir gözüm gözünüzden uzak olsa da könülden könüle yollar görünür. İndi bu bir ilde ben demek olar ki hem yaratıcılığımda hayli dönüş yaranıp azatlık eşliğiyle coşup çağlayan bir şair olsam da ne tarih olması bazen insan tehlendiğini hissedir. Üzümü vatana tutarak bile deyirdim tehler bilir bu dünyada tehler neler çekti vatan. Tehlenmişim ben de sen tehdir Allah da tehdir vatan. Ben vatan şairiyim hakikaten. Ve aynı zamanda Azerbaycan'da Karabağ meselesinin hallelenmesinin yubanması mende çok ümitsizlik yaradırdı. Onda deyirdim ki ne karışa düşüb vatan torpağı, ne yaman göz tökür bu yurt bu ocak. Qeyrət qaytaracaq itən torpağı, vətən qeyrəti kim qaytaracaq? Bile fikirlər içerisinde demek olar ki, mən həmişe dərin düşünceleri qaddalırdım. Bəzən artık yazıp yaratmağa kağız tapanda qələm qələm tapanda kağız tapmırdım. Ama Azer Predi aleti məni elə tanıttı ki, əzablarımın müşafiəti can ağrılarım olsa da xalqımın sonsuz mühabbetini hiss elədim. Yaşlı adamım 66 yaşımda demek olar ki, il ister şehirde, ister kentte gidende görürdüm ki, ister metroda, avtobusda gidende bazı şahlar değil ama hemen enidi. Görürsen mi? Bak o şiiri deyen, siz sağ ol deyen. Yani ben ne malum şairi. Çok sağ olun ki Kurban Bey, Azer Predi maleti vasıtasıyla mənə xüsusi olarak bir mənim tribunam bölümünü açtı ve ben demek olar ki hayata sıx bağlandım. Hem Güney Azerbaycan'da giden prosesler barisinde, hem Güney Azerbaycan'da giden prosesler barisinde yeni eserler yazdım. Size çok minnettarım, bildirirəm ki Güney Azerbaycan'da Abbas Lisani'ye yazdığım Lisanim Azatlık Aşıkım poemasını da, aynı zamanda Turan Dünyası poemamı da, Mehmet Emin Bey'e hesredeyim, kaş bir de gelesiniz payımımda. Azerbaycan halkının ve Türkiye'nin fəxri anası olan Valide Aniye hesrelediğim Valide Ana payımasını da aynı zamanda ben Turan Aşıkıyan payımımda Meryem sehbelerini Azer Predi aletinde demek olar ki seslendirmişim. Çok minnettarım. Ne kadar olmasa bu şair talihime yazılan bir yazıdır. Alın. Yazımdı. Mən deyirəm ki, özün can ağrıları da Allah istediği bəndəsinin hərdən iniltisini de eşitmək istəyir. Mənim aləmimdə şairin iniltisi göyərçin iniltisinə bənziyir. Bu dünyanın əmin-amanlığını, xoşbəxtliyini, insanların azad ve xoşbəxt olmasını istəyir. Bu yay mənim ömrüm üçün, əziz Qurban bəy, demək olar ki, ən ağır yay aylarından oldu. Mən həmişə doğma vətənimə ata yurduma bağlı adamım ve herden deyirdim ki rahmetli anam neçə ki sağ idi, her ayda bir defa kaçıp gelirdim, anamı görürdüm. Bir şüş gün anam mənə qulluq edirdi, tərdən zana qayıdıb demek olar ki yenə gedirdim, deyirdim mənə məlham oldu ana təbiət, getdim orada geldim cana təbiət. İndi ama baxmayaraq indi de yine ben beş bacının tək qardaşıyam. Bu ürək infarktının kroniki əlamətlərindən bağlı. Çok sağ olun Qurban Bey. Anam mənə göstərirsiniz, dünyam mənə göstərirsiniz. Hər iki dünyamdır. Tez-tez yuxularıma girir. Demək olar ki, anamı göstərdiyinizə görə təsirləndim və istəyirəm ki, anamın ruhu şad olsun deyə. Anam haqqın dərgahına qovuşandan, Allahın rəhmətinə gedəndən sonra Kurban olum ben Cerailsin'i, koşmasını yazdım. Deyirəm ki, sen nur kimi çağlayan anam, onurlu qəbrinə kurban olum ben. Ərzi məhvərində saxlayan anam,
təhrinə, töhrümə qurban olum mən. Hamı getsə, sən getməzdin əksümə. Sevinçdən sığmazdı qəlbim köksümə. Sənsiz qara vəxtim düşüb tilsimə. Cəbrinə, cövrünə qurban olum mən. Saysız ilmələrdən incə nəxş etdin. Sən məni cahana şair bəxş etdin. Haqqın dərgahına üzü ağ getdin. Zənninə, səbrinə qurban olum mən. İndi kim təsizəm dərdli vətəndə. Elə özü boyda dərdli vətəndə. Cəhənnəm odunda yanıram mən də. O beş dətrinə qurban olum mən. Sənsiz məğrur atam yetim qalıbdı. Elə bir dünyada heşyum qalıbdı. Qəbrin səmtə bir cığır da salıbdı. Eşqünə qədrinə qurban olum mən. Gözlərin qəməyə dirənən zaman. İçinə can dedi can Azərbaycan. Şəhadət getirib tapşıranda can. İmanlı sətrinə qurban olum mən. Təzailəm qənimə qənim sən. Toy düğünüm əbədi ağ günüm sən. Bu dünyamda, o dünyamda mənim sən. Tükənməz xətrinə qurban olum mən. Hilal ay bədrinə qurban olum mən. Bu ülvi şeyrinə qurban olum mən. Əlbəttə qurban bəy, hər insan anadan şair doğulmur. Mən anadan şair doğulduğumu hələ 15-16 yaşımda belə demişəm. Anam məni şair doğdu öz yurduna, yuvasına. Laylası ilə şeir oxudu sözə vurğun balasına. Həzin köyrək layla səsi. Bu laylanın hər kəlməsi qəlbimin də titrəməti uydu vətən havasına. Ömrü körpə qoca gördüm. İnsanlığı uca gördüm. Bədi möhtaş tada gördüm. Göz apardım qovbasına. Təzail də saf niyyətdən. Ayrılanma şeiriyyətdən. Aloylanan bir sənətdən pay pay yorubasına. Əlbəttə, anama yazdığım şiirlərim çoxdur. Burada isə siz mənim çox sağ olun. Tələbəlik yoldaşım Cabir Cəllovla olan şəklimi göndərirəm. O Cabir bizim tibb universitetini Lenin təqaidindən qutardı. Demək olar ki, çox ictimai fəal olan idi. Məndən bir il qabaq gəlmişdi. Atası rəhmətə getdiyinə görə, atasını rəhmət müəllim idi, səhv eləmirəmsə, atası rəhmətə getdiyinə görə o qədər sarsılmış ki, bir il akademik obsku götürmüşdü. Elə oldu ki, yadıma gəlir farmakologiya leksiyasında Rəcəb Abdullayev deyilən, nə deyərlər, klasik tibb universitetinin ən rüşvətxor tibb müəllimlərindən biri idi, farmakologiya müəllimi. Özü də o obədə həm də Respublika İdman Federasiyasının prezidenti idi. Nəsə pula pul demirdi. Birinci leksiyada yadıma gəlir ki, həmin bu ən əvvəldən A hərfindən başlayıb, sonuncu hərfətən uşaqları pamilindən o ayağı qaldırır. Həsən hansı rayondasan, orada kimin balasısan. Yəni, ilin axırında imtihana kimdən nə qədər pul alacağını hesablayırdı. Nəsə Cəlil, həmin bu dostum dedi ki, o fədə adını atası Malik, o birisi qardaşının adını uyğun Tolib qoymuşdu. Dedi ki, adın nədir? Dedi ki, adım Tolikdir. Dedi ki, yox, bir Jolikdir. Dedi, açıq danışınla fikir verir, nəsə əsəbləşdi. Onda dedi ki, səni görərsən imtihanda niyə necəm? Dedi, sən heç nə elə bilməzsən. Amma indi mən də əsəbləşmişəm. Sonra adını Cabir elədi, Cabir Cəllov oldu. Nəsə yaxşı hazırlaşdı. Eyni zamanda o profesorun əsərlərinin də namizədliyi və doktorluq dissertasiyasında demək olar ki, plagiat olduğunu üzə çıxardı və demək olar ki, komissiyanın imtihan verdi və əla qiymət aldı. Mənim o vaxt azdan çoxdan şair olduğuma görə doğrusu da universitet rəhbərliyində sözüm keçirdi, xahiş elədim ki, ona də ehtiyacı var, həm ictimai iş aparır, olan Lenin təqaidi versin. Amma onu da Ticarət Nazirinin qızına vermişlər. Sonra mən akademiyada dostum var idi. Allah rəhmət eləsin, sizin ellərdən idi. Rəhmətli Məmməd Cəfər müəllim və onun yanına getdim. Dedim, mən humanitar sahənin böyüyəm. Usta cəhəyə aiddim. Mən də dedim, bilirəm Məmməd Cəfər müəllim. Rəhmətli Mustafa Topçubaşovdan xahiş elədi o və onu sağdı. Yəni ki, mən elə adamla olmuşam. Eyni zamanda həyat taliyimdə mən hələ məktəbə getməmişdən qabaq çox hazır cavab bədahətən şiirlər deyirdim. İstənilən riyadi məsələni, vuruma bölməni şifahə deyirdim. Onda bizim kəndimizə Qazaxdan Əhbər müəllim adında gözəl bir insan gəlmişdi.
O mənim ideyacet məlum oldu sonraları. Eyni zamanda onun hayat yoldaşı Nazan Karımsa tarih coğrafya məlumu olsa da mənim birinci sınıfdan beşinci sınıfa kadar iftihar sinif məlumu oldu. Ve demek olar ki, onlar beni hala məktəb aparırdı. Həmin onun oğlu İsa Beysov, Rəsul Beysov, Rəsul Beysov Qazaqda şəhid oldu. O da məhkəmə işləyirdi, hüquq şunasıydı. Çox haqqı sevən adam idi. Demek olar ki, 87-ci ildən Qarabağa gedirdi. Erməni alçaqlarının vətəndə qarışıq işlər, ara qarışdıranları bir-bir tutub cəzalandırırdı. Ve talih elə oldu. Eyni zamanda demek olar ki, kendimizden Mustafa'yı Cavanşir var idi. O da şərq şünaslıqda oxuyurdu. O da məndən 7-8 yaş böyüdü. Məni məktəbə aparırdı. İndi mən o günləri xatırlayıram. Əlgün Qurban bəy. Bizim məktəbimizdən doğrudan da onlarla alim çıxıb, profesora çıxıb. Yüzlərlə həkim, müəllim, mühəndis və başqa demək inşaat sahəsində olan neftçilər sahəsində olan yaxşı mühəndis ixtisaslı kadrlar çıxır. O mənim orta məktəb illərimdə çox sağ ol Qurban bəy. Oğlan, ortadakı oğlan Şakir Qədimovdur. Çox gözəl geologdur. Bu sağ tərəfdəki sarışın oğlan Azdramada administrat rəhbərlikdə işləyirdi. İnsult vurdu, indi yataq xəstəsidir. Bu yandakı da elə köyrək lider üzündən görünən sizin şahid dostunuz Fəzal İsmail Bey kişidir. İndi sağ olsun həmin dostum da, rəis bəy də sağ olun, var olun siz də ki, elə 1 avqustda məni andınız, məni sandınız, elə bir dünyaları mənə verdiniz. Qurban bəy, həyatda insanlar Quranda bir ayəni xatırlayıram. Eyni zamanda hal-hazırda İncili dərindən mütaliə edirəm. Dünya işlərinin hara getdiyini daha dərindən dərk eləmək istəyirəm. Öz fikir və müşahilmələrimi o üzərində qurmuşam. Əlbəttə, indi mən bir şair kimi xalqımın qarşısında altıları qoşalaşan bir dövrümdə, demək, ömrümün ən təbəddülatlı dövründə çıxış eləyirəm. Mən eyni zamanda sözlərimi şeirlə demək də, eyni zamanda fikirlərimi publisist dillə də demək istəyirəm. Bəşəriyyətin də, Oğuz türklərinin də, cümlə insan öbbəni Adəm övladlarının da tarixinin ən çətin dövrüdür. Ukrayna müharibəsi demək olar ki, Rus vandallarının, Rus faşistlərinin, faşist Putin Rusiyasının daha doğrusu Ukraynaya təcavüzü davam edir. Əlbəttə Avropa dövlətləri də, Amerika dövlətləri də demək Ukraynanı cüzi miqdarda silahla təmin edir. Mənə elə gəlir ki, dünya siyasətində böyük dəyişikliklər olmalıdır. Həm aydın dərk eləməlidir. Bunu, yəni demokratiya, demokratiya deyib, döşünə deyib çığırmaqla, bağırmaqla, illüziyalarla, xam xəyallarla məşğul olmaq deyil. Yəni Amerika Birləşmiş Ştatları, deməli Şimali Amerika hamımıza bəllidir ki, Cənubu Amerikadan öz mümbütlüyünə və təbii demək yeraltı sərvətləri ilə onlarla müqayisədə olduqca çatırdı. Amma buna baxmayaraq ingilislərin 587-ci ildə ilk dəfə Amerika gəliblər Şimali Amerikaya uğursuz cəhd olaraq geri qayıdıblar. 593-cü ildə ikinci dəfə gəliblər. Sonra demək olar ki 1600-500-dən də yəni 1500 nəzərdə tuturam 1608-ci ildə Şuvab adında demək gəmi gəlir yenə də indiki Kuba tərəfdən Kuba Respublikasının ərazisi tərəfdən gəlir. Onlar da demək olar ki İspanlar kimi Portuqallar kimi Amerikaya eyni niyyətlə gəlirdilər ki çoxlu qızıl almaz qiymətli filizlər tapacaqlar və onları da yerli əhaliyə vəhşi kimi işlədərək eyni zamanda onların topladığı qızılları da müsadirə edərək İngiltərəyə kütləvi şəkildə qazanç dalından gəlmişlər. Amma taleyin işi elə gətirdi ki, İngilislər həmin o Şuvabın dövründə, Şuvab özü də ömürlü sürgün olunmuşdu, hətta onu güllələmi ilə də mühakimə eləmişlər. Amma çox ağırlı başlı adam idi. Bu adam demək olar ki, gənci illərində atası onu tatil eləmək istəmişdi, amma o hərbi sahəyə getmişdi. Osmanlı Türkiyəsində
Demek olar ki orduda xidmət eləmişdi və eyni zamanda Yunanlarla müharibədə əsir düşmüşdü, əsirlikdən qaçmışdı və onun nə təhər olduğu İngiliz hökümdarlarına, İngiliz hakimiyyət orqanlarına bəlli idi. Onu demək sadəcə olaraq həmin Amerika'ya gidən gəmidə taleyi bəxti gətirmiş üçün getsin orada ölsün desin. Ama o dəfinlə gedən de çok ağırlı adam idi və onunla gedən İngilizlər başa saldı ki, siz gördüyünüz xam xəyallar burada yoxdur. Siz bu xalqla, yerli xalqla qaba danışmayın, rəftar eləməyin. Qoyun elə olsun ki, siz burada yeni şəhərlər salmalı və eyni zamanda cəmaatla ünsiyyət yaradaraq həmin şəhərlərdə inkişaf etməli, İngiliz parlamentindəki qayda qanunları bura gətirməlisiniz və həmin yolla getdi, Şval sonra geri qayıtdı. Məsələn, bu uzun söhbətdir. Yəni dediyim odur ki, həmin elə 1618-18-ci illərdən başlayaraq ta 1783-cü ildə George Washington'un başçılığı ilə ABŞ dövlətinin demək Benjamin Franklin'in başçılığı ilə demək bunlar Versal müqaviləsi və digər üç müqavilələrə qol çəkiləndən sonra müstəqil dövlət kimi ABŞ elan ediləndən sonra və uzun müddət sonrakı prezidentlərin dövründə ştatlar arasındakı müharibələr getdikdə Cənub ştatlarda demək olar ki, uzun müddət quldarlıq quruluşu hökmran olduğundan onlar pambıq və digər plantasiyalarda yetişirdi. Bütün bunlar demək qanlı dövrünü ABŞ İngiltərə keçirərək özünün ən yaxşı dünyada nümunə olan demokratik dövlətini qurmuşdu. İndi isə Ukrayna ABŞ müharibəsi, ABŞ-ın dəstəyi və digər demokratik dövlətlərin istəyi ilə davam edən Ukrayna-Rusiya müharibəsi mənə elə gəlir ki, çox ciddiləşməlidir. Çox demək olar ki, Ukraynanı xarabazarlığa çevirməklə Rus vandalizminə öz yerini göstərmək lazımdır. Bundan qaçmaq olmaz. Bu şəkillərdə mənim bacılarımı göstərir ki, çox sağ olun. Hansı ki, orada şəkildə yuxarıda soldakı bacım Qəndə xanımdır. İndi mənə burada mənim qayğımı çəkir. Məni demək olar ki, 2006-cı ildə, 2012-ci ildə, 2017-də və elə indi də səhhətimdə olan problemlər. O mənə ana əvəzidir, Qurban bəy. Yəni ki, həmin dediyim odur ki, dünyada demokratiya gerçəkliyi, demokratiya həyatlıyı Azərbaycanımıza da sağlam cəmiyyət gətirəcək. Eyni zamanda mən belə düşünürəm ki, tarixin ən gözəl dövrü İtaliya demək Respublikasının demək eramızdan əvvəl 510-cu ildən eramızdan əvvəl 118-ci ilə tək demək İtaliyadakı idarə etmə Misirdən başlayaraq Antalya'dan ve diğer yerlerden geçerek İskenderiye'den ta İtalya İngiltere'sine kadar büyük sahelerde limanlar, liman şehirlerinde esas ticaret işleri kurulan yerde demek olarak büyük bir arazini ve çoklu çok milyonlu insanları ahate eden oldukça adaletli bir kuruluş kuran İtalya Respublikası biz bilirik ki, dünyada ən xoş dövrünü yaşayır. Bu şəkildə mənim bacımdır, sağ tərəfdəki bacım Nayda xanımdır, əməkdar müəllimdir, kimya müəllimidir, o da əmim qızıdır. O haqq dünyasına qovuşub bacım, Allah xoşbəxt eləsin. Bu da mənim böyük bacımdır, bir də son kiçik bacımdır. Böyük bacım da millət vəkili olub, indiki millət vəkillərindən yox, Sovet dövründə o vaxt sağ dişliydi. Eyni zamanda o bacım, o kiçik bacımdır. Hər ikisi böyük bacım ədəbiyyat, o da biologiya müəllimdir. Bu da xarici dillərini qutarıb kənddə yaşayır. Tələbəli illərimizdə çəkdirdiyimiz şəkildir, dənizin qırağında çəkdirmişik Qurban bəy. Çox sağ olun. Bu da mənim burada kənddə qonşularımdır, dostlarımdır. İndi sol tərəfdəki Xaltəsər Əmşağıdır onlar. Demək, sağ tərəfdəki Xəqani ədəbiyyat müəlliminin oğludur. Sol tərəfdəki də Şamo İsayevin qardaşıdır, İlhamdır. Demək, Xəqani Neft Akademiyasını qurtarıb, İlham da demək olar ki, xalq təsərrüfatını, o vaxtki xalq təsərrüfatını qurtarıb. O tələbəli illərinin xatirələrini vermişəm. Bu isə anam və həmin bacım Nadir də onun övladlarıdır. Onların hamısı həkimdirlər. Belə, indi dediyim odur ki, demokratiya bu mənim dünyalar qədər istədiyim, Əlinsanov repressiyasına məruz qalan
uzun müddət Aşqabadda baş aptekler idarəsinin mərkəz apteki müdürü olan Məhəmməd əmimdir. Onun haqqında çox sağ olun, sizin verilişinizdə danışmışam. Əlinsanov ona möhkəm ilişdi və onun tibb universitetinin demək olar ki, sahil metodunun yaxınında 54 aylı apteki müdürüydü. 4 ay onun aptekini yoxladı. Sonra el olduğu için əm Nazirin kollegiyasını Əlinsanov çağırdı. Bilmiyorum ne kadar eğer eksiklik tapmıştı. Neyse emmi heç nəyin üstünde öz tələbi yoldaşını verdi. Allah o tələbi yoldaşına da qalıbsa, can sağlığı ölübsə rəhmət eləsin. O emmi dedi ki, çoxdan satılmıştı. Bunlar bu yolun ustalarıdır. Ancaq rüşvət alıb haqdan danışmaqdan başqa əllərindən bir şey gəlmir. Nətə, bu ad günümdə Əlinsanov gerek hatırlamayayım. Bu da istinə sağlam. Mən 10. sinifdə zəhərlənmişdim. Axır mən İndiki Respublika Xəstəxanasında olandı, mənlə yatan Gədəbəyli oğlandı, Vaqif adında oğlandı. Onda mən 10. sinifə keçmişdim olsa, indi sonrasında. Bu da Cüney Azərbaycanından olan dostumdur, çox yüksək səviyyəli ali insandır. Dini çox mükəmməl bilir, amma farsların şovonist siyasətindən uzaq adamdır və həqiqətən İmaməli aşiqidir də, ümumiyyətlə dinimizin o sahənin də bilginləri, üstadları var. Bu isə mənim daim paçam əlində, xalq təsərrüfatında professor olub, Ənpəşunaslıq fakültəsində dekan olub, o da həyat yoldaşı da oğlu Süleymandır. Hə, belə, yəni ki, həbi də mənim tələbəli yerlərindir, tibin üstün gözəlləridir. Ortada çox xumar var idi, bir şəkil çəkib mağa göstərirdi. İndi əlinə təsadüfən baxsalar, o belə xımar bir yaxşı kişi şəkili çəkmişdi, rəssam. Dedi, Fəzəl bu nə tər qızdır, buna bir şey yazmışdım ki, çox razıyam xımar çəkən gözəldən, sadəliyim vurğunuyam əzəldən, gözəl deyil, bezərdir doğrusu, sönülüklə gözəlliyi düzərdən, tərənə dedi, az qadın gözəl görünməlidir. Elə demədi, elə demədi. Mənə bir başqa mənə aid olan şeydir. Mən də dedim, nə sən günləyəli məzun olaq. Mən də zarafatla elə yazdım buna ki, nə sən günahkarsan, mən günləyəli, mənlə məcun olmaq səndən də eləyəli. Şəhəri gözəlsən, çəkirsən, eləyəli. Baxırsan, baxıram, tamahım düşür, bu eşqimə kənd qızlar gülüşür. Dedi, nə demək, dedim, Səməd Ruhun rəhmətli. Sual verirlər, şəhər qızlar gözəldi, yaxsa kənd qızları. Deyir, valla dəmərəm. Gerek bir yaxşı yağışa, şəhər qızlarının kirini pasını apara, kəndli qızlarının, yox, şəhər qızlarının boyasını apara, kəndli qızlarının da kirini pasını, ondan sonra dərəm hansı güzəldir. Əlbəttə bunlar zarafatdır. Yani, tələbəliyin, gəncliyin zarafatıdır. Yəni, bu da əmimdir. Gerenboy rayonunda rey həkim işləyir. Yani, çox yaxşı, məşhur rey həkimdir. O da onun qayın deyirlər de. Valla kuda gerek de. Yani kızı, onun kızı əmin oğlundadır. Xoşbəxtlər Allah. Bu isə hansı ki bir söhüddü hadisələrindən danışdıq. Qoşqar Əhmədlidən, Şəmil Əhmədlidən, Cəmil Əhmədlidən. Bu mənim kitabımda olan çox şəkildir. Ataların alı dünyamda biz onlarla bir ailəli kim olmuşam. Mən söhüddə çox olmuşam. Bunun bacısı demək, bunların altısı alim idi. Təkcə Bayat xanım bunların içində atası Mirzə Teymurun dediyinə görə ən istedadlısı elə Bəyaz xanım olub. Amma o eşqin məhəbbətin dərisi olub. Əsədinə deyib, mən səndən ayrılanmaram. O 10-cu sinif əla qiymətlərindən qutarandan sonra Əsəd də biraz ondan böyümüş. İnşaatın üstünü qutarıb gələndə ona qoşulub gelir. Atası uzun müddət Bayazı dindirmir. Qardaşlarına, uşaqlarına da qəbul edir. Amma tarihin işidir, gərdişdir. Mirzə Teymur haqqında mən keçən söhbətlərdə danışmışam. Amma Mirzə Qoşqar Əhmədlidir. O da akademiklərdir. Akademik Qoşqar Əhmədliyinlə akademik Arif Babayev. Arif Babayev də çox əzəmətli, çox vüqarlı, gözəl riyaziyyatçı idi. Mən rəhmətli Qoşqar Əhmədliyə Qoşqar dramını yazanda Arif Babayev onda sağ idi, tanış olmuşdum. Ona deyirdi ki, Fəzal, indi mən dərdlərimi uyutmaq üçün hərdən içirəm. Qoşqarla da biz elə hərdən bir düşəndə içirdik. Amma mən 40 yaşıma da namaz qılmışam, ibadət eləmişəm. Bu da Qoşqar müəllimin həmin kafedrada, İnteqral Diferensiyal Tənliklər kafedrasında
hem dekan olup hem bir kafedra müdürü hem de dekan olup hemin dövrde o öz kafedrasının rehberlerinden birisi çektiği şekiller var. Buna ait ben de kitabımda çok şekiller vardı. Çok verirdim. Şimdi yani demek istediğim bizim kendimizden onlarla alim çıktığı halde bu söğütü kendici, bu emin rahmetliydi. Hansı ki bayaklarımın emin şeklini gösterdim. Burada da yani bu taraftan, sağ taraftan ikinci adam da yani çok insanperver, çok iyi adamdı. O 54 numaralı aptekin müdürü olan da yaşlılar birliğinin üzvüleri hamısı gelir gider de yani onlara hususi hürmet ederdi. Onlara pulsuz derman verirdi. Şimdi siz her kimsiniz de kalem ehlisiniz. Bu da benim bazım Naibe Hanım'la olan o ben 10. sınıfta bazım 9. sınıfta okuyanda olan şekildi. Bu da halkımızın sevimli öğrencisi. Hakikaten halkımızın ruhuna çok dost olma olan Şamu İsayev'di. Hem o da en zamanda mental elidi. Tip üniversitesini ara kıymetlerden kurtarıp sonra onu senat o tarafa çekip oparıp bu da yine hemen bazımızın hemen ilde çektirmiş bir şekilde. Ve bu işte bütün dünya üzere tanınan ilk defa ürek de börek köçmesi aparan Fransa'da uzun müddet yaşayan daim öz Türklüğüyle fəxr edilen Cavad Heyyətdi. Ve bu Cavad Heyyətlə mən aləvi dostuydum. Ya burada da kız balandı Qurban bəy. Yani kız 4 yaşında gitmişti. Dedi ki Cavad Heyyət kızım sen ne olacaksın? Dedi baba sen nesin? Dedim mən vətənimi milletini sevən bir ziyalıyam. Yox ey ne edirsən? Dedi kızım mən rəh köçmüşüm. Dedi baba mən de onunla olacağım. İndi, dedi sen Allah getir bu şekilde onunla yadgar kalsın. O hemen onda çektiğim şekilde Qurban Bey. Mesela talihin bu zamanın sahibi var. Şimdi kara teller deyelim. İndi artık o teller dümağıdır. İngiliz dili müəllimidir. Burada kentte yaşayır. Bu da halkımızın kudretli sənətkarı Aşık İmran Həsənovdur. Öz zəngülələriyle, bəmdən, zildən, müsirçi cəngisiyle necə deyirlər, səhnələri titredən 100 milyonla insanların rəyində heykel uzadan Azman Türk uzanımızdır. Ve bu şekilde ise demek olar ki benim daim oğullarıdır. O merkezde duran kasyumun pencerenin qabağı açıq olan bu çok Türk'ün Türkçülüğü dərindən dərk edən güzel bir ziyalıydı. İndi orada daim 5 oğlu var. Daim 5 oğlu, 2 kızı var. Kızlar yoxdur. Ama həmin oğullar bundan hansı da institut qutarıb müxtəlif şeydə hayb ki o İsmail mənim demək olar ki bayaqlar o dediğim daim paşa müəllim çox istəkli idi mənə ve daim bu oğlu İsmail de mənə çox hədsiz istəkli idi ama korona pandemiyası onu apardı vaxtsız getdi. Hə, burada da kızımın burada ortadaki o çəlikli kişi atamın böyük əmisi böyük kişi əmimdi. Yani indi deyilənə görə ola bilər 5 il azdır 5 il çoxdur. Həmin böyük kişi babam demek 80, 37. ildən 83. ilə en axırıncısı vəzifəti o vaxtın kolxoz sədri olub. Çox xeyirxah adam idi. Onun evində indiki Azərbaycanın yazıçılarından demək Mirzəla, ondan sonra Rəsul Rıza, ondan sonra Mirzə İbrahimov gəlib gedib de əlaqəsi. Burada isə mənim həmin o bacılarımın əhatəsindədir. Əhatəsindəyəm. Qəndi xanım indi mənə anam kimi qulluq eləyir. Məni özümə gəlməyə çalışır. Məni fikirləşməkdən zaddan həmişə uzaq olmağa çağırır. Mənim yanımdakı mənim böyük oğlumdur. Deyirəm, bəxtimizdə gülsün. Ömrü şən yaşa. İlk övrat sevincim, ahimbət balam. Həyatda hər zaman döyüşkən yaşa. Səmimi xeyirxat, sağmiyyət balam. Gəlmirsən sirlərlə dolu dünyaya, ulular yaşayan ulu dünyaya. Bir çəkək yaşayaq. Bir çəkək yaxşılıq yolu dünyaya. Təhlikdən çəkməyək əziyyət balam. Şöhrətə suyub olma kölə qul. Kişilik önündə nə sərbət, nə pul. Sən atam İsmail, babam hümbət ol. Götürmə kimdən səbir minnət balam. İndi şükür oğlum. Ən əsası odur, özü dolanır və heç kimdən də minnət götürmür. Mən də belə düşünürəm ki, şükür oğlum yaşlı. Bu isə mənim kiçik oğlumdur, Toğrul balandı. Özə onun bacısı Gülövşə balandı. Toğrul balamın adını Azərbaycanın görkəmli elm xadimlərindən olan o vaxtı ilə
Harici Diller Üniversitesi'nin rektörü olan Zemfira Hanım koyuyor. Kızım hakkında da onlar hakkında olan şeyler okumuşum. Kızım benim talebeli yoldaşlarım da Adil Gebur'la meşhur profesördü. Hansıca bu kuruluşun represyasına uğruyup eşini tutmuşlar. O birisi ise hikmet hekimdi, cerrahtı. Kardeşinin kabrinin içinde benim sözlerim yazıp dolandım dağları, derdim azalsın. Derdimin üstüne dertlerdi dağlar. Derdimi dağlara serdim azalsın. Dertlerim köç atıp çizerdi dağlar. Adil Bey de halkımızı bütün varlığıyla seven əsl ziyalıdır. Her kişine minnettarım hemşe. Orada benim küçük oğlumun toyuna gelipler. Orada olan şekildi. Bu şekilde ise demek olar ki benim sol tarafta ah köynəkli həmin küçük oğlumdu. O birisi onun yanındaki bacımın oğlu Vüqardı. Vüqar da məşhur plastik cerrahtı. Türkiye'de yaşayır. Eyni zamanda dünyanın müxtəlif yerlerinde de gedir. Uzun bədən əməliyyat deyir dayı. 20-25 saat çekir. Elbette biz o kadar ayağı usta getirip tamam bilmərik. Ama 7 saat ne köçürme ameliyatı. Mesela deri plantasiya, karaciğer plantasiyası. Bu da kişi oğlunun toy ve gelinim geldi. Hemen o dövrü hatırlanır. Bir kurban be bu aile. Burada sen Nadir Qafarzadədir. Bu dostum Şamonun oğlunun toyunda biri yaşar bir şekil çekti. Ağ şöynəkdə olan oğlan da Şamonun küçük kardeşidir. Onlar, yani ki bu şekiller en etrafı mən bu işte həmin az dramada oranın müdürü mənim sinif yoldaşım bayaqları haqqında danışıb. Bu bir tərəfdə isə həmin bacımın oğlu Vüqarın toyunda da o da onun o vaxtki sevgilisi və indiki həyat yoldaşı, indi bir oğulları var. Adı Cansudur, gəlinin adı da. Bu bir şəkildə də məndən Arifi dedim. Orada Məhəmməd adında məşhur riyaziyyatçı, çox istedadlı bir oğlandı, alimdi, görkəmli. Burada isə əmmə oğlu ilə bir yerdeyim. Burada isə bir də şahzadə meşəsi var. Burada Allahyar bəy orada Şamlıq meşəsidir. Demək olar ki, xalqımızın ziyalıları Cahangir bəydi, millətvəkil olub. Sonra Bakı Dövlət Universitetinin alimi Noruz bəydi. Eyni zamanda mənim təxminlə, məndən bir il sonra qutaran Hədayət bəydi. O da inşaatın üstünü səhvələmirəm də qutarıb. Öz evladı biraz gec oldu, onu qucağımda getirir. Bir də ki, mən zavallı şairəm. Hə, belə Qurban bəy. İndi, yəni mənim, hə, bu da mənim atamdır. Dünyalar, atama qoy bir şey deyim, ruhu şad olsun. Atam yanımıza gelmişti. Biz, siz herden deyirsiniz şair ile atadan deyir, anadan deyirsiniz abala. Hem atanın da zahmetini itirmek olmaz elbette. Ata en birincidir. Kur'an-ı Kerim'in Nisa suresi, kadınlar suresi olsa da 4'te 3 sesinin kişilerden bahsediyor ve kişilere üstünlüğü verir. Atam yanıma gelmişti. 78. yıl idi. Ben hemen o Cabir'le bir otakta kalırdık. Yer oldu ki otağımın təmirə bağlandı və mən getdim bacılarımla qalandı ki, gəldim gördüm ki, mən həm də tip qardaşı kimi onda 3-cü kursuydu, 4-cü kursda bilmirəm, gedib növbəyə gedirdim, gəldim gördüm ki, nəsə atam da gəlib çox sevindim. Atam bizdə səhərədən gözəl gülməli vamədə, indi Allah ona rəhmət eləsin, hərdən onun dediyi vamədə lətifələrdən söylüyürəm ki, insan hayatta şenlenmeyi yumurda olmalı. Elbette ifrat hiç ne de ifrata varmadan meyen dahilde olan hem onun sizin verişlerinde de diyelim. Hemen onda ben düşündüm ki bu atam Öykü Han neslinden olan bir insan. Onun oğlu niye kalmaya yer tapmasın bile ele atam ama dünya varında gözü şair, yokuydu. Şair öz istiyle bütün şairler nedense şehirleri analara hasır edirlər. Atalara şehir az hasır olmuyor. Ha, indi onu deyim sen. Deyim, deyim. Deyir, demişem min dəfə can deyirəm can dedemə. Şimdi de var ki tuta nöksan dedemə. Hayır. Deyirəm atamın könlündə bəslənən dünya sehirli oxsunlu möcüzəlidir. Qabarlı ovcunda gizlənən dünya gözəl dünyamızın ən gözəlidir. Atamın gözündə gülür dan yeri, günəşi yuxudan uyadır atam. Bəxtəfər anamın bəxtəfər əri, dözümdə təmkində qayadır atam. Atam bənzər başı qarlı şahdağa, atam uluların məsləkdaşıdır.
Atamın ürəyi bəkdən yuxa, atamın sözləri məhək daşıdı. Atacan borcumu verdin şərəflə, kaş mən də qaytarım oğul borcumu. Deyirsən atanı cəlaz təriflə, məcə düşündüyün şairlik bu mu? Yaxşı bax gülərüz o şən cavana, yerişi duruşu gör nə gözəldi. Səninsə qafiyən girdim dona, xəyalın cürbəcür heca düzəldir. Oğlumsan halına yanır ürəyim, canım bəbəyimsən, uşaq deyilsən. Bak yadımdan çıxdı, oğlumsan halına yanır ürəyim, elə hey fikirlisən, təmiz geyinsən və deyirəm nəhayət uşaq deyilsən. Bilirəm sözlərim dəydi xətrinə, şeirində məni də anlayacaqsan. Bir qəpik vermərəm 100 min sətrinə, məni ata olsan anlayacaqsan. İndi ata olmaq, ata yükü daşımaq, ata şərəfli ata olmaq çox gözəldir. Bu da bizim ailəvi dostumuz Ofeliya xanımdır. Gəncədəndir, əsli kökü Amasyadandır, amma Gəncədə yaşayıblar. 2 gün qutarıb ziyalıdır, üzr istəyirəm, Muxtadakı həyat yoldaşımdır. Naftalanda olarkən, demək olar ki, o şəkili çəkmişik. Bu da mənim, Qurban bəy, sizin Azərpredum alətində ona hər söz elədiyim şeiri oxuyan qızım gülüşədi. Allahdan sizin evlatlarınıza da hamısına can sağlığı, xoşbəxtlik arzulayıram. Mən bu verilişin əvvəlində bir söz işlətdim ki, bu yay mənim ömrümün ən ağır yaylarından oldu. Çünki bu yayda mən infarkt, qızım qısa ətəbi sarsıntılar keçirdim. Mənim çox istədiyinə görə demiyorlar ki, mən 30-35 gün ancaq bununla məşğuldum. Qısa bizim kəndin qabağıdır, Qurban bəy. Allah qoysa nə vaxtsa bir vaxt qısa xahiş elədim ki, Gədəbəyrəvin Nərman kəndi, bizim kəndin qabağı, yaşıllıq, meşəli. Dünənki verilişdə çəkmişdim, amma göndərə bilmədi. Çox sağ olun, dadıma çatdınız. İndi link gəldi və mən xalqımla üzbə sura söhbət edirəm. İndi bu da bizim kəndin arxasından gedən, qarşısından gedən çaydır. Bu Zəyəm çayı da deyirlər. Gedir Zəyəmdə kürə qovuşur. Əlbəttə, nə tərişin söhdüdə olan çayda oradan aşağıda gedir, kürə qovuşur və o zəhəri. Bu da mənim sevgili anamdır. Allah sizin anayanıza da rəhmət eləsin. Mən elə gəlir ki, sizinlə mən ən çox dost edən analarımızdır. Hər ikisi zünuru. Bir anama şeir yazmışam. İlahi boyalı anam, üzü həyalı anam adında şeirdir. Hə, yəni, əlbəttə anaların da, ataların da böyük xidməti var. İndi mən bayaqlar atadan dedim, siz axı şəkillər dəyişəndə atama yazdım o tələbəli illərində atam gəldi, mən orada qaldım. Atam heç gülə eylənmədi. Demədi ki, nabı çox uşaqları belə varır. Mən belə, atam da çox varır kişi olub, amma halal bağınla, baxçasınla, arısınla əlbəttə 6 uşaq oxutmaq, onları boya başa yetirmək, onların toyunu eləmək, ebeşi eləmək atam qardaşlarına da eləyib, bir cəfakeş, elm adamı kimi. Bizim bağımızın həqiqətən bəzən 25-30 ton olurdu, gəncə basarda ən sayılan seçilər bağ idi. Atam ixtisasca agronom, həm də dərciydi. Həm öz ailəsinə gözəl paltarlar dişərdi, ölçülü, pisili, həm də yaxın dostlarına, həm də bir də aşıqlara. Atam qəlfəyi şalvar tihməyi, eyni buxarı papağı hazırlamağı, qəlibə qoymağı filanları çox sevərdi. Aşıq İmran idi, Aşıq Əhdər idi, atamla çox möhkəm dost idilər. Atamın demək olar ki, Gürcüstanın kəndlərində də yaxşı dostları vardı. Bədən dostları atama el arasında tacir İsmail deyirdilər. Bağımızın çox olduğuna görə hərdən tacirlər edir, tacirin küpə-küpə qızılları var. Amma həqiqətdə atam nədilən, mən birində Səlahəddin Rəbbi Bəyli də bizim ali ilə dost idi. Atam çağırdı, onu gəldi. Kirvəm avariya düşmüşdü, çili-çili olmuşdu bədənim, onu qoymadı ölməyə. Həmişə onlar çox möhkəm dost idilər. Bir dəfə kirvəmin işi 70-neçənci ildə dolaşdı, onda da 60-neçə qəpik 1 dollar həcmindiydi. Atam pulların hamısını verdi, bir dəfə də demədi ki, nə kirvə, bəs mənim pullarım nə oldu? Amma şükür Allaha ki, mənim 5 bacım da Ünusda öz biliyinlə girib, rüşvətsiz girib, mən də bizimki bizə dəyib, amma ki, cəfa gözümüzlə onu diod götürmüşük, qor götürmüşük. Ömrü boyu elə indinin özündə də
Siz o gün deyirsiniz dərsliyəm, Allah haqqı ilə mən də dərsliyəm Qurban bəy. Deyirəm, bu qədər oxudum, bəs deyil midir? Hələ öyrəndiyim dərs deyil midir? Allah peyğəmbərimizə Uşaq, üzr istəyirəm, yəqin ki, siz də mənə qəbul edərsiniz ki, dünyada yeganə xalqıq ki, bu sözü biz işlədirik ki, filan kəs öz biliyi ilə girib instituta. Bu sözü bir ingilisə, bir fransa, bir almana deyəndə başa düşmür ki, adam instituta necə girə bilər, başqasının biliyi. Bilirsiniz, Qurban bəy, çox sağ ol. Çox mühüm məsələyə toxundun. Həmin dövrdə mən belə bir şey yazmışdım. Yəni, burada bir kişi vardı, adını demirəm, kəndin için deyəm, hərə bir söz eləyəcək. Mən haqsızlıqla danışanda, döyüşəndə, xəstələr şehrimdə, başqa şehrimdə deyirdim. Deyirdi, sən niyə belə deyirsən, abla? Sana nə desə deyirəm, baş üstə. Deyirdim, o kişi mən nətər deyim axı. Qarıya, ağ dəyən millətin ağ günü qapları olar. Axı, ziyalı ilə də oynamaq olar. Xəstə öləndə mən ona lazım olan dərmanı verməsəm, demək, əsl günahkar mənəm, mənim. Nadanlığım, cahilliyim, ucubatından xəstə ölüb həyatını itirib gedir. Demirəm, insan ölümün qarşısını ala bilməz. Amma elə insanlar var ki, xəstələr, cərrahlar, qəssab, o birisilər də tüllab olurlar. Deyirdi, yox, baş üstə deyinin, qoy onun dərdi balası sənin başının üstündən keçin. Mən, valla, indi mənə çox adam deyir, Qurban bəy, ən səhərlərdə deyir, təzal, yazıqsan, plansan, o qız balan belə olar, oğlun elə olar, qohumların belə olar, nəhsin qazıyalar, deyirəm, mənimlə, deyirəm, ay canım, məndən ötürü nə iqtidar var, nə müxalifət var, nə heç kim var, mən ömrümü şehri və gələcəyə qoymuşum, axı, niyə? Ay, nadir şeydir, kaş ki, mən Yaponiyada doğuluydum, ora mənim vətənim oluydu, amma yaradana qurban olum, məni burada yaradıb, mən təxr edirəm ki, Gədəbəydə doğulmuşam, ən əzəmətli, ən gözəl, ən qan da çox duru qalan təmiz türk yurdudur, Oğuz türklərinin beşiyidir, həmişə də sadınla qürrələnib, deyirəm ki, güney, güzey, göz oxşuyur, cığırları iz oxşuyur, ruhumu Təbriz oxşuyur, dolanım aləm yenə, çat havası öz havamdır, öz davamdır, öz qovğamdır, möcüzədir simi, umrazdır, mətləb kamdır, möcüzədir simi yenə. Çingiz xan deyir ki, saz türkün ruhudur. Türk ruhudan düşəndə altındakı saz atda çapır. Yəni, bundan yüksək saza qiymət vermək olur. Mən deyirəm, harada qalmışsan davam dərmanım, dərdimi sazı ilə azaldan dostum, sən gələn yolları olsa imkanım, qızıldan çəkərəm, qızıldan dostum. Türkün ruhudur, türkün ruha gətirir, cana gətirir. Eyni zamanda türk elminlə fəxr eləməlidir. İndi mən deyirəm, Qurban bəy, əlbəttə Türkiyə bizim istinadgahımızdır, sığınacaq yerimizdir. Amma təəssüflər olsun ki, bu da həqiqətdir ki, Türkiyə əhalisinin də yaşayış səviyyəsi çox aşağıdır. Nə Şveytsariyadır, nə İngiltərədir, nə Amerikadır. Orada 57-ci sırada durur. Mən demirəm ki, mən həqiqət demək mənim borcumdur, haqqı demək. Əgər bir maymaq, bir səfilin biri orada Türkiyənin başında otursaydı, ona da həmin sözü dəyişirdim. Şərt o deyir ki, məsələ bundadır ki, gərək Türk xalqını qaynadıb qaldırasan. İcazə versəz, mən də bir şeir oxuyaram. De sənə qurban, de laf gözəl. Qurbanız qoyun olsun. Demən mənim rəhmətli qaynanamda sizinki kimi biraz şahə təbliğidir. Aha. Mənim iki qızım var. Baraca qızım 18 Martda doğulub. Bahar bayramını bir gün qalmış. Laf gözəl. Qızımın 17 yaş olanda qaynanam ona bu şeiri yazmışdı. İstəyirəm elə icazənizdə. Allah xoşbəxt eləsin. Deməli, qaynanam nənə kimi öz balasına belə bir öğüt verir. Sübh səhəri, nəvəm Günelin 17 yaşı və ay gününə. Diqqətli ol, sübhanə qıldan yerinə. Qara gecə yorğun-yorğun, dalğın-dalğın, hörüb qara tellərini yoxa çıxır, bükərək ətəklərini oğrun-oğrun. Növbələşir qara belə, ağ belə. Ömür dan yerindən başlayır, lakin dan yeri ömürdən başlaya bilmir. Diqqətli ol dan yerinə, cəmi yaranmışın tək güman yerinə. Giyər al köynəyin, Bakınamə səhər, ağaclar, budaqlar, dağlar, qayalar təsbihə gələr. Söpün ovcuna quşlar ələnər, söp üzü səhər səhər. Bəsirək gözlər açıqdır, hamı təqva biçimdə. Haqqın qanadında Haqqa uçar dualar, dan üzü səhər səhər. Əzalar əmanət, bəşər imtahan. Əzalar əmanət, bəşər imtahan. Qayadan daş düşməz izin olmadan.
bizə bizdən yaxın böyük hikmət sahibi əvvəllərin əvvəli, axırların axırı. Faniliyin baqisi həmişə baqi Rəbbimiz. Fəzilət onundur, nur rəsulunundur. Quran əxlaqından başqa heç bir kəs heç nəyə qalib gələ bilməz. Sübhün ağ göyərçini, bahar pərisi. Diqqətli oldan yerinə, öp Hüseyin türbəsini, sübhüzü səhər-səhər. Başını qoy dan yerinə, sənə ömrüm bahar pərisi. Yadındadır mı ibadətdə olmağın? Sırğalanıb qulağında qızıl sırğalar kimi. Halqalandı ürəyimdə elə ürəyim kimi. Çömsə boyda bardın, namazına durardın. Gülüstə böcək kimi səcdəyə qapanardın. Yup yumru olardın. Çox zərifsən. Bənzərin gül çiçəklər. Sərt abu havadan sular deyirəm. Söz xəncəri ortada oynayanda o mələk könlünü talar deyirəm. Bəzəkli göy, çəhrayı qurub, durudan, sayıq ol, qorun şeytanların torundan. Hər kəs yüz çevirsə Rəbbindən, inan, nəhs olar hər işi daima müdam. Sülhün ağ göyərçini, bahar pərisi, dualar qıl süp üzünə, dan yerinə, səhər üzü, dupduru, Peyğəmbərin alın nuru dan yerinə. Sənbər Ordubatlı. Eşq olsun. Allah ona... Sənbər Ordubatlı. Mənim qaynamın nəvəsinə yazdığı öyüd nəsiyyətlə bağlı şeir. Bu davam edin. Çox güzel, çox mükəmməl şeirdir. Allah razı olsun. Allah ona ömür versin əgər durursa. Çox gözəl, dərin fəlsəfi və bitkin bir kəmalın məhsuludur. Yox, təəssüf Allah, ki, dünyasını dəyişibdi. Allah rəhmət eləsin. Yeri behişt olar elə adamın. Ürəkdən gələn ürəyə yatır. Mən də qızım haqqında burada deyil, əmisi Bakıdadır. Öz səsindən oxuyanda çox gözəl olur. Deyirəm, sən ey körpə gülüm, ey körpə qızım. Xoş talı, xoş yığval gülüşə qızım, sən sirli dünyamın gözəlliyisən, o böyük Allahın hökmünə əhsən, səni fitrətindən incə yaratmış, səninlə gözəllik zirvəyə çatmış, anamın adını vermişəm sənə, anam tək əzizsən gülüşəm mənə, əfsus anam səni görə bilmədi, yox anam yaşayır, anam ölmədi, sən onun ömrünün mabədi oldun, bu dünya durduqca əbədi oldun, bu dünya nurlanar öz nurun ilə, namusun ismətin qururun ilə. Məsum bir körpəsən sən hələ qızım, taleyin üzünə kaş gülə qızım. Fatmi-i Zəhranın nuru var səndə, Zeynəb dəyanəti dəyanətindir. Vüqarın yenilməz əzmətindir, şair qızı olmaq qızım çətindir. Yenincə müşkülü səbr eləyərəm, inşallah atanla fəxr eləyərəm. Fəxr eləyərsən, yenincə müşkülü səbr eləyərsən, inşallah atanla fəxr eləyərsən, havayı ötüşməz gecəm gündüzüm, ya qalar öz cığırım, bunlar öz sözüm. İndi əlbəttə, qız uşaqları, Qurban bəy, siz də oğullar biraz maddi cəhətdən atıya bağlı olmurlar, maddi cəhətdən anıya bağlı olurlar, ruhan, həm də maddi cəhətdən qız uşağı zərif və zəif olduğuna görə atanı laf çox istəyir. Allah bütün övladlarını, bütün millətimizin övladlarını xoşbəxt eləsin, elmli helmli eləsin, Allaha sığınan eləsin. Amin. Dünyamız gözəl. Dünyamız gözəldir. Qurban bəy, mən bu çıxışımda bu yaşımla qoy əcəl mənlə hərdən çiliyə qat çox oynayır. Mən istəyirəm, deyəm ki, bayaqları İtaliya dövründən danışdım, o tarixi nəticə kimi gəldiyim belə bir fikir, belə bir qərar bu axsaqqal vaxtımda dövründə mənə hökmran olur ki, azdan çoxdan dünya tarixini oxuyuram. Hansı ki, o eramızdan əvvəl 510-cu ildən, eramızdan əvvəl 118-ci ilə qədər olan dövrdə Romakı Respublikalı, Demokratik Respublikalı Kongresi var idi. Əlbəttə tarix kitabda bunu tarixçilər çox gözəl bir senatı vardı. Bu Kongres, senat hətta
Avqust Vebelin bir sürü Sezar'ın dövründə də davam elədi. Amma getdikcə imperiya əlamətləri güc gətirdi, sıradan çıxartdı. O dövlətin gözəlliyindən əsər əlamət qalmadı. Amma o dövləti yaşadan nə idi? Elə qüdrətləndirən nə idi? Əlbəttə mən sözümü oxuduğum kitablardakı nə iqtisadçıların ilküzüdür, nə ekstraktiv siyasəti, nə planları, nə fesmekanı ya iqtisadiyyatı dilində demək istəmirəm. Mən orada çəkən, dedim Afinadan başlayıb, demək İtaliya, İngiltərəsinə qədər uzanan böyük bir şəhərdə çox milyonun, 100 milyonla insana əhatə edən bir imperiyanın əhalisində demək peribeylərin çeşdiyi ondan, bəzən ondan çox magistrlar olurdu. Bu magistrlar demək bir illiyə seçilirdi Qurban bəy. Və bu magistrların heç biri hakimiyyətə can ata bilmirdi. Ancaq hakimiyyət və dövlət üçün çox vicdanla təmiz işləyirdi. Eyni zamanda o vaxt millət vəkillərinin seçilməsi parlamentə falanlara, İtaliya parlamentində mən istəyərəm bəşəriyyət bu dövründə Amerikanın özü də ABŞ-da daxil olmaqla və dünyada demokratiya istəyən həqiqi insanlar, mən bunları bir vəsiyyət nəsihət kimi, yüngüllük kimi bəşəriyyətə demokratiyanı sevən açıq fikir insanlara çatdırmaq istəyirəm ki, yəni indi bizim parlament bilmem neçə yerdən bir də heç də adam bilirsən elə bir qəmbər daşı sürtülmüş yüzlər də adam baxmaq istəmir. Adam çox qalanda qiymətdən düşür. Susudur ki, çox qalır ilənir. Nə lazımdır ay qardaş? Sən hakimiyyətdə gəlmişsən, laf gözəl. Atan rəhmət, anan rəhmət. Gəlmişsən bir il qaldı. Sən də o magistrlar kimi. Bu sənin də rəqiblərin olsun. Sən ehtiyat edib harama ondan sonra əyri yola əlaf minan ölkənin sərvətini də göyə uçurma və göyə uçurda haram olanda orada nə qalır ki? İndi yəni bax, bu dünya dövlətlərində mən istəyirəm ki, BMT deyilən təşkilat, millətlərin təşkilatı, yəni milli tamlıqlarını qorumaqla ictimai bir təşkilatdır. Eyni zamanda demokratik dövlətlər təşkilatı da yalansın BMT-yə paralel. Məsələn, hər arda, məsələn, İranda mı, burada mı, harada mı, demokratik haqqı dağınan, haqqı deyən və haqqı deməkdən əl çəkməyən, bütünlüklə millətin haqqa gəlməyə, azad düşüncəyə, azadlıqdan gözəl şərəfli söz yoxdur. Bu Quranımızda da var, İncilimizdə də var, hamısında var dini kitablarda. Yəni İsa Peyğəmbər ölümlərin içindən keçə-keçə həmişə azadlığı təbliğ edib, haqqı təbliğ edib. Eyni zamanda Peyğəmbərimizdə də istər Nisa surəsində, istər başqa surələrdə azadlıq haqqı dinində əqidənin əsaslarında heç bir məcburiyyət yoxdur. Yəni sonsuz, indi isə bu cəmiyyətə hopmalıdır. Eyni zamanda müsəlman dinində mən əvvəllər də dediyim bir sözün üstə qayıtmaq istəyirəm. Müsəlman dini Məhəmməd Peyğəmbər aydındır ki, əlbəttə, yəni ki, xəlifəliyinin peyğəmbərlik verildi, ondan 10 il sonra xəlifə oldu, hakimiyyət başçısı oldu. Bu müəyyən işlər gördü. Bunun məqsədi o deyildi ki, indi çox sözdə deyilir, açıq seçki ilə seçilməli idi. Əməvilər hakimiyyəti var, gür və hilə, hiləgərliklə, dinsizliklə zad elədi. Əmir As məsələn Maviyənin ən hiləgər dostuydu. Maviyə Əmir As ağır bir xəstəliyə düçar olmuşdu. Hiss eləyirdi ki, get-a-getdədir. Onda Maviyə deyir ki, ay Maviyə, mən gedirəm, bu yığdığım haram pul, bu imarət, bu haqqı isə onlar nə olacaq, qorxuram axı, mənim cəhənnəmin dibi ocağında da münafiq imiş. Yəni, ürəyində müəyyən qədər inan, hiləgər olsa da dinə də inan var imiş. İndi onda Maviyyə deyir, heç kimə narahat olma, ola ki, sənincidir, onu Maviyyə qoy, mənim nəslimə qalsın. İndi baba, belələri var Qurban bəy, ona görə, yəni həmin o Maviyyəni nəsli bilirsiniz ki, Yezidli kimdir, kimdir, onlar 90 il hakimiyyətdə oldular. Və bundan sonrasa Abbasilər, Abbas demək Məkkənin, Peyğəmbərin əmsi Abbas Məkkənin baş sələmçisi idi. Əbu Cəhil rəisi idi, planlar idi. Bunların birlikdə təhrikinlə demək Xorasandan olan Əbdürrəhman bin Müslümü o hökmdar oldu 748-ci ildə. Onu başını tuğladılar. Dedilər, sən qüdrətlisən, sən Maviyənin nəslini hakimiyyətdən uzaqlaşdır. Yəni o dövrdə Əbu Mənsur həmin Abbasın baş sələmçinin nəticəti dedi ki, sən xilafəti mənə ver, qalanla işin yoxdur. 1750-ci ildə xilafəti ondan götürdü. Ondan sonra həmin o Əbdürrəhman İbn Mənsuru zəhərlədi, öldürdü. Və bəllidir ki, İmam Əli nəslindən də nə qədər demək imamlarımız elə onun dövründə zəhərlənib bölüb. Nəsə dediyim odur ki, şərq xalqlarında əsas da müsəlmanlarda diktatoriya meyilli, məsələn
Allah şükür ki, nə deyim, din xadimlərinin peydah olması və hakimiyyətdə 40-ayaqlı, 40-50 yapışma nəyə lazımdır? Axı, ay balam, bir niyə başa düşmürsünüz ki, artıq sərvət haramdır? Niyə başa düşmürsünüz ki, artıq sərvəti neyin yiyəcəksiniz? Axı, onu haram şey yemək də olmur. Niyə təbiətin zəlzələlərindən, bəlbələlərindən, qasırğasından, tufanından, odundan, atəşindən, səmum yerindən və nəhayət ağlı azdıraraq Putin Rusiyasının tuttuğu qələtlər bugün nə deməkdir? Bugün Ukraynanı xarabazarlığa çevirmək nə deməkdir? Əlbəttə, çox diqqətli, çox dəqiq olmaq lazımdır. İndi mən dediyim həmin o birlik hakimiyyətdə yeni dünya düzəni mütləq mövcuddur, Qurban bəy. Mən bu fikirdeyim və bunu bütün fikir mühərrirlərinin hamısını da diqqətinə çatdırırım. Çünki diktatura dünyanı gətirdi, bu hala saldı. 2000 neçənci ilətən Rusiyada aranı qızışdırıb, öz silahlarını nümayiş etdirən həmin yerlərdən qazanc götürür. İndi də mən baxıram, valla Putin elə yalır zənciləri, heç nə balasını elə yalamır. Çünki qorxur da kişiliyi çatmır ki, gedə Afrikada zad eləyə və taxılını işə keçirməkdir. Və bu nə can yananlıqdır? Axı, qoy gələcəkdə niyə zənci Afrika, yer üzünün ən münbit, ən zəngin, florası, faunası olan bir yer, nəinki almaz çayın içindən axı görünürük. Yəni onu süzmək üçün daha bizdəki kimi nə bilim, qızılı planı çox düzü yetişib, zəngin təbiəti, qədim tarixi var axı. Yəni ki, onlar az qala az zəhmət çəkir. Yəni indi orada Afrikada doğrudur, demokratiya meyilli dövlət başçıları da olub. Əlbəttə, Mandela, Nilsson kimi dahi nəhəng bir əqidə məslək sahibi olub. İndi mən yenə də üz tuturam, bizim Abbas lisanımız hardadırsa bu qədər künhanda olmağı, tək canı sağ olsun, tək öz əqidəsində olsun. Axı, nə tərikin Rusiyanın ərazisi hədsiz dərəcədə çoxdur və eyni zamanda Farsın ağalıq elədiyi, biz Oğuz türklərinə hətta öz əlifbamızda ibtidai təhsil almağı qadağan elədiyi, erməniliyi əziz xələf elədiyi, planları elədikləri göz qabağında. Əlbəttə, haqqı çatar, Ermənisinə sahib durmalıdır və öz persiyasından öz hakimiyyətini qurmalıdır. Amma bizim Oğuz türklərində bir təfər olmalıdır, bir cəsarət olmalıdır, bir şey olmalıdır. Bizim bu təhdiddəki Güney Azərbaycanımız elə Urmiya gölünün Farslar xəyanətlə, qəsdlə oradakı əhalini qaçırtmaq üçün məkirli niyyətlərlə oranı qurudur, başına oynatır və əlbəttə bizim də birləşməyimiz labuddur. Çox sağ olsun mənim üzvü olduğum bağ təşkilatının onun rəhbərini Zahid bəy, Əlisoyu, Paşa Oğuzu, Zəkirullah bəy, Paqələh bəylini, Şirvanini və digər Eldənizi və digər qardaşlarımı hamısından minnətdarlıq bildirirəm. Ondan mən zavallı fəqir və həqir şairin 66 yaşını qeyd ediblər, yayıblar, ürəyindən keçən xoş sözləri deyiblər. Allahdan arzulayıram ki, üzümüzə gələn bu ilin qalan ayları millətimiz üçün uğurlu olsun. Gözəl dünyamızda izimi hərdən gələndə dağlara tutub deyirəm ki, izimi kəndimə tutub gedirəm, kəndimə şəhərdən salam yetirəm. Meşəni, səməni, çiçəyi, gülü, o doğma yurdumu, o doğma eli, ağsaqqal ağrıçək nəsihətini, ata vüqarını, el qeyrətini, göylərin sünkar şeiriyyətini, doğma Bakımıza sovqat gətirəm, yadigar qalarsa xəyal xatirəm, üzümü dağlara tutup gedərəm. Və yaxud deyirəm ki, kəndimiz dağların beşiğindədir, meşə kəndimizin eşiğindədir, kəndçilərim saflıq keşiğindədir. Dolanım kəndimin başına dünya, kaş gəlim kəndimin xoşuna dünya. Qurban bəy, mən bilə bilirəm ki, əgər kəndimin xoşuna gəlməsən, bütünlükdə vətənimin və millətimin xoşuna gələnmərəm. Özümün bu ağrılar, acılar içində keçən ömründə təsəlli verir, deyirəm ki, belə olmalısan hələ biləsən və sənin gülmüşsən də güləsən. İndi kəndimizə ait bir şeirim də var, deyirəm, dostum gəlirdi kəndə, deyirəm ki, Ayıl oğlu kəndimizdən söylə görüm nə xəbər var. Qonşulardan sizdən bizdən söylə görüm nə xəbər var. Atam işlə vuruşurmu? Xeyri şərə qarışırmı? Anam məni soruşurmu? Söylə görüm nə xəbər var. Məktəbimiz sökülürmü? Kərpişləri tökülürmü? Dərslər yaxşı keçilirmi? Söylə görüm nə xəbər var.
Düzeldi mi kendin yolu? Hezm oldu mu yolun pulu? Ne şekildir yolu şüklü? Söyle görüm ne haber var? Televizoru satan var mı? Antinası tutan var mı? Zettora satan var mı? Söyle görüm ne haber var? Yeçi Hasa uzaldı mı? Balahata uzaldı mı? Yeçi Hasa gozaldı mı? Kazan suyu karaldı mı? Söyle görüm ne haber var? Sinemde söz yığın yığın. Genim yiyem haksızlığın. Vurgunu yiyem kent saflığın. Söyle görüm ne haber var? Ahırda derim yer yer diye çölüm sızlar. Söyle görüm ne haber var? İndi ay kurban kardeş kent de güzeldi. Şehir de güzeldi. Azerbaycan memleketinin her karşı güzeldi. Ama ben insanlara en tövsiyemi dedim. Gelecek kuruluşta parlamentin nece olmasını dedim. Devletin nece olmasını dedim. Ben onu bilirim ki Üçüncü Dünya Muharebesinden kaçmak gayri mümkündü. Yani bu artık başlamış bu formadadır. Ne muharebede mezuniyete gitmeyi olmamalıdır. Muharebe muharebe şeklinde olmalıdır. Elbette her bir senatı var. Her bir senatı var. Bizim başımıza son 30 yılda çok büyük belalar gelip biz özümüz de demek harbin fesatları, türettikleri haksızlıkları, kanlı gadaları ne tercih maşın bedeni avariye eyleyende elbette günahın çoxunu idare edilen sürücü de olur. İndi neler türettiği, indi her sənəti hakkında ister bədii əsərlərdə, isterse her sənətinə ait. Mesela o qədim Çin dilimin ucunda da fikrim biraz dolaşıq da hələ tam özümə gələnməmişəm. Her sənəti əsərində büyük manevrlərdən, karşı tərəfi aldatmaqdan, hansı zamanda hücuma keçib, hansı zamanda dayanmaqdan çok etraflı danışıb, çok kudretli danışıb. Elbette siyasetimiz ahlakı cahitden saflaşmalı, edebleşmeli, necipleşmesi ve insanlarda Kurban Bey olması labuddur. Mesela insanlar adeten en ağır hasta olanda da her hansı bir güvve onları hayata bağlayır da insan yaşamak istiyor. Bak o isteğinden ile gelir şey, ahlaklı, edebli bir dünyanın gelişiyle doğan neyse insanlar bu dakika siyaset sözü gelende iriyenir, çiriyenirler. Yine gidecekler bir latar latar aklına gelen böyle sözü derece ileri yok mu siyaset ilim beri ilimdi. Siyaset çok. Siyasetin içinde medeniyet de var. Siyasetin içinde incesanat da var. Siyasetin içinde iktisadiyat da var. Siyasetin içerisinde şehir salma da var. Her sahe siyasetin içerisinde yeraltı servetlerin düzgün istifade edilmesi de var. Neler neler hamısı bir yerde olmalıdır. Ama Kur'an'ın demek olar ki Şems suresinde 9. ayetidir. Diyor ki öz nefsini temizleyenler öz nefsini temizleyenler nicat tapabilirler. Aynı zamanda bu Ahlak-ı Nasır eserinde büyük mütefekkirimiz, büyük riyaziyatçımız, büyük şairimiz, filozofumuz Nesreddin Tusi güzel bir söz deyir. Deyir ki, şahlar diktatorlardı. Yani şimdi onlar hamı onun sözüne emel edemeldi. Kim istese atar, kim istese basar. Yani şimdi onlardan başka bir hamı rəhmətə gedə bilər. Yəni ki, diktatura haqqında çox dərin fikirdir bu. Nə lazımdır diktatura? Deyirlər ki, güya demokratiya olsa anarxiya olacaq və yer kürəsi tez bir dəd olacaq. Və Amerikanın cənubunda Peru oldu, Salvador oldu, Çili oldu. Yəni, da saymaqla qutarmaz ölkələr de Brazilya oldu. İndi şükür Brazilya'da yəni İnsan zəhmətinin qiymətləndirilməsi, insan əməyinin zəhmətə görə qiymətləndirilməsi kimi ilküzlüdür. Yəni dövlətin büdcəsinə layiq qiymətlər verilməsi var. Amma Peru'da, Pinochet'de neçə yüz minlərlə, hətta milyonlarla insanı qırdı, məhv elədi. Diktatura uzana bilər. Amma diktatura bütünlükdə bəşəriyyətə elə bir şeydir ki, elə bir nə tərdiyim, diktatorların içərisində qədim hökümdarlardan tutmuş, sonraki hökümdarlara qədər çox qüdrətli, çox ciddi, çox bacarıqlı hökümdarlar və sərkərdələr olubdur. Amma onlar olmuyor.
Onlar olmayıb. Həmin demokratik ruhlu İtaliyadakı kimi idarə etmək sistemi və yaxud Venesiyadakı kimi Venesiyadakı, məsələn, İtaliya tənəzzülə 400 neçənci ildə uğrayıb, 500 ilinci artıq düzdür. O qədər qüdrətli idi ki, onun tənəzzülə uğradığı ətraf dövlətlər arasında seçilmirdi. Amma Venesiya azad, hansı ki Roma siyasətindən istifadə edərək, qanun qaydalarından istifadə edərək ticarətin, iqtisadiyyatın inkişafına səbəb oldu. Və orada da həmin hadisə kimi, məsələn, orada o qar qıraxın, məsələn, xalqın seçdiyi batının öz əmrisi oldu ətrafındakı əyan əşrəflə ki, bunu öldürək çayata heç heç bunun buna ehsan da verməyə falan eləməyək, qoy hamı xalqın qorxsun, xoflansın. Həmin o niyyətlə ki, bu da Roma Respublikasının tənəzzülə uğramasına, sıradan çıxmasına səbəb oldu. Amma Venesiya, məsələn, 980-ci ildən başlayaraq Roma İmperiyasının hansı ki tənəzzülə uğradığı dövrdən başlayaraq qüdrətli şəkildə azad iqtisadiyyata, azad xalqın azad fikrinə, düşüncəsinə, parlamentinə yol verdi. Onda Venesiya çox gözəl, çox qüdrətli bir dövlətə çevrildi. Burada çox gözəl indi də tarixi muzeyləri var. Amma təəssüf ki, bu bir əsr, bir iki əsr yaşadı və sonra da oradakı həmin imperiya pərəslər və hakimiyyətə, şöhrətə hərislər demək, o böyük Venesiya Respublikasının tənəzzülə uğratdı və onu tarixin arxivinə atdı. İndi o dövrdən tikilən əzəmətli binaların hesabına bir də ki, xırda para ticarət, turizm məqsədləri ilə işlədilən şeylərdən başqa artıq Venesiya dövlətinin günü bu gündə elə bir nəzəri qabiliyyəti yoxdur. Əlbəttə, bu tariximizin bu dövründə mən belə düşünürəm ki, demək olaraq, məğribdən tutmuş məşriqətə elə bir dövlət qalmamalıdır ki, demək, vahid dünya demokratik mərkəzi bu, hansı ki, mənim xəyalımda əlbəttə mən bu ideyanı verirəm, amma demokratik dövlətlər təşkilatı. Əlbəttə bu dövlətlərin hal-hazırda sayı azdır. Amma eyni zamanda demokratik meyilli ölkələr də var. Bunlar öz xalqının azad referendum vasitəsilə demokratik dövləti olduğunu sübut edir və söz yox ki, bayaqlar dedim, İranın prezidenti prezidentdir də, demək olar ki, tülkü yerlər iki dəfədən bir seçilir və öz yamanlıqlarını edirlər. Amma hansı ki bu demokratik respublika olarsa və bu demokratik birliyin də öz qüvvəsi olarsa, oradan yerli diktatora siqnallar gələndə ki, sən demokratik dövlətsən və demokratik xətt eləməlisən, ziyarlarını məhv eləməməlisən falan belə etməkən, yəni əgər bunlar həyata keçirlərsə, əlbəttə, yəni gözləmək lazım deyir ki, abışına bax, yuxudan duracaq, nə fikirə gələcək? Əlbəttə, həmin birliyin özünün təsirinin abışda olan hər hansı qaranlıq şeylərə qarşı da öz təsir ocaqları olacaq və ağır göstərəcək ki, nətər üçün, yəni ölkədə əlbəttə dəyişməz icra hakimiyyəti, ali məhkəmə orqanı dəyişməz olacaqdır. Ölkənin iqtisadiyyatı xalqına barabar paylanacaqdır, sosial ədalət olacaqdır və onda əlbəttə bu demokratik birlik təsir göstərəcək və cəmiyyət getdikcə xofdan, qorxudan, yəni diktatorlara can dərdi yaltaqlanmaqdan azad olacaqdır. Cəmiyyət mənasız cəmiyyət olmaqdan qutaracaqdır. Cəmiyyət ağa ağ, qarıya qara deməyə başaracaqdır. Və gələcək övladları da, nəsilləri də indiki onların çəkdiyi məşəqqətli ömrü yaşamayacaq. Mən nə deyə bilərəm? Əvvəldən də dediyim bir cümləni xatırlayıram. Deyirəm ki, gözümü açandan xalqımı yaxşı yaşayan görmədim. Yaxşı yaşayanlar da xalqıma düşman gördüm. Yaxud deyirəm ki, zorlama zırramanın yeganə qabiliyyətidir. Yaxud da deyirəm, mifin kifi yoxsa kifin mifi. Belə şeylərə uymaq lazım deyil. Haqqa, həqiqətə, hamı həqiqətən. Mənim əzizlərim, tövüq də bilir ki, onu yaradan Allahdır. Suyu səndə göxar baxır ki, elə bilmən ki, instinkt olaraq baxır ki, su boğazından qıtdəyinə keçsin. Elə insan bir ağzını sökür, bir vedrə suyu sir yananda. Yəni ki, amma insandan qədər Allahına xor olan, nankör olan varlıq yoxdur. Allah ona şuur verib, nəfsi tamah onu aldadı. Quranda ayə var. İnsan nankör, naxələb, naqis və unutkan bir məxluqdur. Yəni, belə olmaq lazım deyil. Əflatunun sözü var ki, deyir ki, bəcəhli, bəlağətli, təmtaraqlı sözlə deməkdənsə, gözəl əməllər tutmaq lazımdır.
Çünkü ahirette insanı bedeli sözlerine göre yok, hakka tapınmağıyla ve güzel emelleriyle tanıyırlar. İndi ben özüm, mesela bu seyahatimin belə dolaşıq ağır acılı vaxtında Qurban Bey, cəmiyyətimizdə böyük eroziyaların, degradasiyaların, sarsıntıların olduğunu gördüm. En yakın dostuma bir balaca kuxunam var, üstündən damırdı. Onu getirdim, o balaca kuxunanın sökü baxmağa menden 1200 manat aldı. Dostumun kardeşiydi. Ben dedim, koy her neyse çörek tapmak olmur. Ha, bunu kreditle alıp vermiştim. İndi, o da eyni zamanda işlediğim müddətdə, ben gittim başka yerde çörede kaldım. İşlediğim müddətdə suyu açıp koyup gece gündüz axıp. Bir de onu da aldım ki, su zad eləyənler geldi şeyim ben. Bu kadar 600 neçə manat borcum var. Dedim, kardeş oruf da her ne bu anla bu anla boş tapın. İndi eyni zamanda ışığımı da bilirəm ki, çatdıra bilmirəm. Mən neyim ki, imkan belə yaranıbdır. Gəlir, indi maatsan öz hökmünü, gücünü göstərir. Ən əvvəl deməlidir ki, qardaş, işığın pulunu verəmirsən, 88 manatdır suyu deyirəm, belədir qardaş, qoy 50 manat, 50 manat tapım, aydan aya boyum. Gəlir, suyun durbasını kəsir, işığın cadını kəsir. Demək, bunlarda insan mürvət, mərhəmət yoxdur. Gedir, məsələn, mən yazıq təzdən suyu bərpa eləyən tapıram, onu kranı bir 15-20 manatda əlavə adamlara xərç verir, təzədən onu bərpa tapıram. Yaxud da ki, bu yaxınlarda səhətimdə Qurban Bey elə ciddi proseslər oldu ki, Allah heç kimi xəstə eləməsin, dərmana möhtac eləməsin, həqiqətən xəstəlik indiki çətin iqtisadi dövrdə çox çatdı. Deyirəm ki, mən iltizamlı xəstəyəm, mənə bu dərmanı verin də. Deyir ki, sən 6 ay 6 ayın tamam olmağı, 6 ayda bir dəfə sana cerebralizin aktiviyim verə bilərik. İndi mən nə deyim? Deyirəm, a qardaş, sənin dediyini mən də bilirəm. Onu kim elə yazıbsa düz eləmir axı. Mən boş-boş tapır, həmin iğnələri vurdum, masam gəlib səninlə danışa bilməzdim, ölüb gedərdim. Bir atam da qəbirdən dirilir, anam da qəbirdən dirilir, filan da bir ola, fesmeçən de bir ola. Mən onu yazmaramsa, get, tamam olandan da bir şey həftə sonra gəl. Yani bu da mərhəmətin olmasıdır. Deyirəm, ama sen uçuran keşmədin. Niye atana karşı öyle hürmətlə? Ve ben de seninle neyin sənətini oxumuşam. Ama ben ten yerim olsam bir olmaram. Baxırsam, həkimdir. Elə bir cinəncənə fərdiyini zorla yeriyor. A, buna 300, 400, 500 manat verir. Bu boyda kökəlmə ətipi maddələr mübadiləsinin pozulmasındandır. Yoxsa haram puldandır. Ne bileyim, valla. Qurban Bey, cilə güzel, yaxşı deyil bu. Eyni zamanda anarla bağlı da çox sözlər dərdim. Qoy hamısı onların olsun. Ahirətdə soruşacaqlar. Mənə belə Azərkredim ailəsində istəkli mənim dinləyicilərimlə əlaqə yaratdığına görə sənə hədsiz hədsiz təşəkkürlər edirəm. Sənə can sağlığı arzulayıram. Hərdən qurban qardaş. Bəzi xalası göyçəklər, sözün qədrini bilməyənlər, güya mən istəyirlər, sən niyə orada çıxış edirsən, sən niyə belə, deyirəm, ay, nə istəyirsiniz, ay, balam, adamlığınız olsun, nə istəyirsiniz, o kişinin oğluma şərait yaradır, mən də ürəyimi boşaldıram, xalqımla səmimi söhbət edirəm, şairə bunu da mı çox görürsünüz, deyirəm, dörd duvarı çağ, dərdaxması var, nisiyə dəflərindən şor loxması var, qudurğan görəndə darıxması var, şairi heç dayan olmur dünyada. Şairə heç həyan olmur dünyada. Varlığı xoş ümid təsəllidirsə, bir anı zamanın yüz ilidirsə, nizami nətimi fizulidirsə, şairə heç dayan olmur dünyada. Şairə heç həyan olmur dünyada. Şairin topu yox, topxanatı yox. Almaz qızıl dolu bir binatı yox. Çoxdan cənnətdədir nuranatı yox. Şairə heç dayan olmur dünyada. Şairə heç həyan olmur dünyada. Qəlbi dan yerinin şehi olsa da, könlü dağ döşünün mehi olsa da, dünyada əbədi sözü qalsa da, şairi heç dayan olmur dünyada, şairə heç həyan olmur dünyada. Və yaxud deyirəm ki, eh dünya keçmişəm yaman zənginə, yaxana əl çatmır çırpa məncinə, quyruq bulyansan daim zənginə, yoxsulam asarsan kəsərsən məni, öldürüb çıraqla gedərsən məni, məsum bir körpə tək, qoynuna düşdüm, göz açdım gəhənnəm boynuna düşdüm, olmadın kükələy oyununa düşdüm, doğruyan taktiyi bəzərsən məni, öldürüb çıraqla gedərsən məni, nə bəlan varsa da qarşıma gələr, xoşuma gəlməyən başıma gələr, axırda kəfənlə bürmələr bələr,
Çok sağ ol, ne güzel bedersen beni. Öldürüp çırakla gezersen beni. Verdin çift damağı, verdin ezlafa. Duymadım ben kimem, kim abine bak. Allahlı ben diyem, çekirem cefa. Bers hürmen gelen üzersen beni. Öldürüp çırakla gezersen beni. Seni dağdandı dostun hem demin. Derdine çareyem daha ne gemin. Menem ki lokmanın, menem melhemin. Yarana horana süzersen beni. Öldürüp çırakla gelersen beni. Fezayı sel kimi coşar, gürlüyar. Seni murdarlardan yuyar, carlıyar. Sonra güneşten de öte parlıyar. Sanarsan en nurlu esersen beni. Öldürüp çırakla gezersen beni. Çırakla gezersen değerler dediğim gibi biri Mevlana gelir elinde çırak. Şimdi çırakla gezirler yaşlıları. Yaşlılar da kızıl kitaplara dönür. Göğüs sakinimiz değil. Alemde taş kalmaz taş işte. Asla değmese insandan insana medet. 80. evvellerinde Tel Aviv'im gezirdim. Gördüm bir karı elini açıp bir Allah yolunda bana çörek pulu ver. Ben de çıkarttım cebimde olan ne vardı sabirdim. Onu da bir veda eden yanımda da Həşim talebe ortak yoldaşım vardı. Veda eden dedim ki öz varı yoku ya derlerde elenir. Biçare milletin elədilənir. Problem yoktu deyə deyə probleme döndük biz. Varımızı yadlara verip müfteyime döndük biz. Neyse dostum onu dedi. Sonra aile bir geceydi söhbet edirdik. Dostum bunu dedi. Mən yaxşı dedi. Sen deyim sen de. Onu da ben götürdüm sigaret kutusunun üstüne yazdım. Onu da təsirlendim. Deyirəm yaxşıları çeçe çeçe gedərəm. Yamanları piçe piçe gedərəm. Eşk şərbətini içe içe gedərəm. İnsanlığa məhəbbətim tükənməz. Mən keçən yolları kimsə keçənməz. Yalancılar aldadırlar dinmirəm. Haqdan yanan bir çırağam sönmürəm. Qasırğanı şeyh bildirəm eyirlər. Tufan əsirmək bildirəm eyirlər. Mən ölümlə hey toqquşdum baş başa. Mən hələlik dönən deyiləm başlaşa. Ölüm dedi səni görüm biz yaşa. Sən ki aldın gözlərimin odunu. Qorxu bilmədin kan qoydum adını. Xainə bax. Fitilinə yer gəzir. Yüzde mənə özünü dost görkəzir. O kürzə de çalmaq üçün tələsir. O bilmir ki öz özünü alladır. Geçtir başı ayağımın altdadır. Sonra en axırda da deyirəm Azərbaycan. Sirf ulayam qoynumda. Uduzmaram bu siyaset oyununda. Gəzdirdiyim ne minnətdir bu oyununda. Onu tutup yere çırpmak isterim. Seni sana tanıttırmak isterim. Seni sana kavuşturmak isterim. Seni sana kavuşturmak isterim. Değerli azizlerim, biz Turan dünyası hakkında, Türk dilli halkların birliği hakkında çok danışırız. Çok değerli. Ama Turan'a giden yol, hemşe bir şey bilmek lazım ki, Azerbaycan'dan geçiyor. Doğrudur. Türk dilli halklar Orta Asya'da da çok yaşıyor. Orada da devletleri var. Aynı zamanda Kamçatak'a kadar Kamçatka denilen yerden 20-30'dan çok Türk dilli demek Türk dilli halklar grubu var. Ve onların hamısının açarı Turan'ın kurulması Azerbaycan'ın bütöy olmasından gelir. Yoksa biz eğer Azerbaycan'ın paytaxtını Tebriz eləmesek hele Qarabağ'da çok ne derdi fırlanmalı olacağız. Yanacağa odun olacağı. Ona göre tam ağılla, idrakla dayak merkezimizi, birlik merkezimizi, hoşbəxtlik günümüzün, saadetimizi güzel, ne derdim, güclü, kudretli devletimiz olmasını istəyiriksə, həqiqətən milletimizin, vətəndaşlarımızın azad ve hoşbəxt olmasını istəyiriksə, vətənimizin bütöv olmasını istəyiriksə, bax bu amal, bu məqsəd uğrunda hakikaten güvelerimizi cemlemeli, aklımızı işletmeli. Her bir de oldukça akıllı ve dikkatli, ferasetli, ayık olmalıyız. Aynı zamanda da siyasetimiz, ahlakı siyaset tedbirinde oldukça durulmalar geçirmelidir. Ve dünyada da hiç kim hakimiyete mühkem yapışmamalıdır. Hakimiyetten el çekmemelidir. Koy azad, muhalif partiyalar yaransın. Ama öz pazarını göstersin. Hafta kimi seçerse bu onların bahtısı olsun. Onun da o kadar müddeti olmasın. Gelecekte de hecel
həmin adam yenə də dövlət başçısı olmaq fikrində olsa, yenə də digər müxalif partiyalarla birlikdə seçkiyə getməlidir. Öz fərasətini, qabiliyyətini göstərərək xalq tərəfindən seçilərsə, xalqa heç bir minnət qoymadan. Kim mənə minnət qoyub deyə bilər ki, bu nə şeirdir yazın? Ayşe, sənin sifarişinə yazıram, ürəyim istəyir yazıram. Amma mənim ürəyim istəsə də, mənim dövlətimin borcu budur ki, bu şair günəş deyil, başqa bir elə bir istisna qabiliyyəti yoxdur. Bunu da yaşatmaq lazımdır, danışdırmaq lazımdır. Hər adam şair olmuş. Allah Teala mənim qəlbimə şeirin nurunu verməsiydi. Mən gedib oturar, ancaq öz sənətimlə, öz həkimliyimlə, öz cərrahlığımla məşğul olardım. Demirəm, çox yüksək səviyyədə dolanardım. Hər halda dərmanıma pul tapardım. Yenə də mən bu fikirdeyim ki, yer üzündə həkimliyə çatan ikinci bir sənət yoxdur. Əlbəttə, sağ olsun həkimləri, mənə dərdimə dərman eləyənləri. Onları da dinləyirəm, özüm də həkim kimi düşünürəm. Və çox vaxt mənim, necə deyirlər, sağlığımın üstündən xəst çəkən, hörümçəkdən can aldığımı görən dostlarım, tanışlarım, planlarım sonra da mənim dinib danışan zat eləyəndə deyirlər, Fəzəl, hələ sən sağsamış, həm deyilə bil, biraz izin rəngin, ruhun özünə gəlibdir. Yəni, əlbəttə, o böyük Allaha sonsuz şükürlər olsun ki, mənim atam İsmail kişi təbabətim vurğun olub, əmlərimi həkimlikdə oxudurub, həkimliyin sənətini mənə sevdirib, qədim kitablardan oxuyanda həkimlər haqqında işlənən o gözəl sözləri mənə deyib, onu mənim şuuruma yildir və mən də deyirəm, sədəfsiz ki, təbabətdə işləmədi duham mənim, yüz minlərlə şəfasıza yetişmədi şəfam mənim, desəm də və eyni zamanda həmin o görmədim Muhammedimləndir. Onu demişəm, deyirəm, məni vurmaq istəyəni məndən qabaq Allah vurdu. Ulduzları ötüb keçdim, bir önümdə Allah durdu. Allaha bağlanmaq lazımdır. Siz də İncili də oxuyun, Quranı da oxuyun, Zaburu da oxuyun, Tövratı da oxuyun. Lah qırtılıb qurtu vurmadan, ey insanlar, Allaha Tanrıya yaxınlaşın. Allah o böyük peyğəmbərləri bizə demək, öz dərgahına gedən yola bələdçi kimi seçibdir. Onlar Allahın sadiq qullarıdır. Biz də onlar vasitəsindən Allahın qulu olaq. Və deyək, əzizim dostun olsun. Dost ol ki, dostun olsun. Allahlı adamla dost ol, Allah da dostun olsun. Nizami deyir ki, bədbəxt o hökümdardır ki, o bilmir ki, ondan böyük Allah var. Hamımız Allaha sığınaq. Hökümdarımız da Allaha sığınca lap gözəl olar. Hər əməlinə, hər hərəkətinə Əli Vəliyi, Vəli Pirvəliyi allada bilər. Heç kimsə Allah allada bilməz. Allah sevmək, Allahdan qorumaq, hamısında ortaq xətt olmaq. Allah yaltaqlığı da qəbul eləmir. Ona görə inşallah hər şey gözəl olar. Mən bir daha Azərkredo mahalləsinə öz təşəkkürümü bildirirəm. Çox saylı dinləyicilərimizə Allahdan can sağlığı arzulayıram. Gözəl günlərdə firavan yaşamalarını arzulayıram. Ağrı acılarından uzaq olmağını arzulayıram. Çox sağ ol Qurban bəy. Allah sizdən razı olsun.